Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İstanbul'un Sabiha Gökçen Havalimanından İstanbul İrəvan marşrutu üzrə ilk uçuş həyata keçirdi. Təyyarə İstanbul'dan yerli vaxtla 23:55'de İrəvana doğru hərəkətə keçib. Reportun yerli bürosu xəbər verir ki, təyyarənin göyərtəsində İrəvana uçmaq istəyən 107 nəfər var ki, onlardan 7-si Türkiyənin başqa şəhər və bölgələrindən, 48 nəfərsə xarici ölkələrdən İstanbula gəlib. Digər sərnişinlərin böyük əksəriyyəti İstanbulda yaşayan Ermənistan vətəndaşlarıdır. Qeyd edək ki, iki ölkə arasındakı aviareyslərin bərpası Türkiyə və Ermənistan münasibətlərinin normallaşması prosesinin vacib addımlarından biri hesab edilir. Xatırladaq ki, 1993-cü ildən bəri diplomatik münasibətləri olmayan və sərhədlərin bağlı olduğu Türkiyə və Ermənistan arasında birbaşa təmaslar yanvarın 14-də başlayıb.